Kənd Təsərrüfatı Nazirliyinin tabeli qurumu Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən 2023-cü il taxıl biçininə hazırlıqla bağlı biçini həyata keçirən mexanizatorlar üçün təlimlərə start verilib. Aprel ayının ilk həftəsindən etibarən başlayan təlimlər müvafiq olaraq Agroservis Açıq Səhmdar Cəmiyyətinin Yevlax Təlim Tədris Mərkəzi və Masallı Dövlət Aqrar İnkişaf Mərkəzində təşkil edilir. Təlimlərdə əsasən Class, New Holland TC590 Hillside, New Holland TC490, TC580 və Sampo markalı kombaynların idarə edilməsi ilə bağlı məlumatlar verilir. Hər il ənənəvi olaraq təşkil edilən təlimlərdə əsas məqsəd cari ildə taxıl biçinini itkisiz və mütəşəkkil həyata keçirmək, texnikaların mexanizatorlar tərəfindən düzgün idarə edilməsinə nail olmaq, təhlükəsizlik qaydalarına düzgün riayət edilməsi ilə bağlı bilik və bacarıqları artırmaqdır. Təlimlər istehsalçı zavoddan dəvət olunmuş yüksək ixtisaslı mütəxəssislər və Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən video görüntü və əyani vasitələrdən istifadə edilməklə interaktiv formada təşkil olunur. Ümumilikdə 250-dən çox mexanizatora təlim keçirilməsi planlaşdırılıb. Qeyd edək ki, təlimlər ödənişsiz olaraq həyata keçirilir. Təlimin sonunda keçirilən imtahana əsasən mexanizatorlara sertifikat təqdim olunur.